Şirvan şəhəri, İsmarma adlanan əraziyə yerləşən Həqani küçəsində yaşayan sakin adından şikayət edirik. 2 ildir biz bu vəziyyəti yaşayırıq. 2 il bundan qabaq su xətti çəkdilər. Lakin küçəni bərpa edə saldılar. Dəfələrlə şikayət eləməyimizə baxmayaraq hələ də şikayətimiz baxan yoxdur. Yayda torpaqdan qıçda etsə, paltıdan dəbrən olmur. Uşaqlar məktəbə gələ bilmir bu vəziyyətdə. Biz 2 ildir bu vəziyyət çəkirik. Baxın, görün, biz vəziyyətdə yaşayırıq. Bunun xeyri var, şəri var. Xahiş edirik, bununla maraqlanasınız. Amil müəllim, salam. Səbrov rayon Qasım bəy kənd sakini Baxşev Qabil Əliloğlu. Noyabrın 7-si mənə verilən, məşğulluqdan verilən heyvan bax budur. Ölü rəusdə, yaman gündə cins heyvan adına verilib mənə bu. Bundan mən nə xeyir götürəcəm? Heç bir gəlib maraqlanan yoxdur ki, görüm nə istəyir, nə deyir. Xahiş edirəm, bunu işıqlandım. Salam Amil müəllim. Sizi narahat edən Tovuz rayonunun Böyükşılaq kəndi sakini Noruz Araya Çoban qızıdır. Amil müəllim, tənha qadınam, xahiş edirəm, mənə kömək eləyin. Mənim adıma olan məhləmi Tovuz rayon məhkəməsi adımdan çıxarışımı ləğv eləyib, mənim qızlığım olan Bakı şəhərində yaşayan Noruz Arada Noruz qızının adına verib, mənim xəbərim olmadan. Rada mənə deyir, mənim evimdən çıxmalısan, xahiş edirəm, Amil müəllim, mənə kömək eləyin, tənha qadınam. Evladım yoxdur, yoldaşım da rəhmətə gedib. Yoldaşım sağlığında mənə verdiyi bağışlanmanı Tovuz rayon məhkəməsi vasitəsilə mənim adımdan çıxarılıb. Həmi mənim torpağımı evimi adına keçirdib, həmi məni həyətimdə döydürüb. Məni tək qadın görüblər, köməyim yoxdur Amil müəllim, məni heç kəs eşitmir. Xahiş edirəm, mənə kömək eləyin, məni bu işimi araşdırın. Mənə bir vəkil təyin edin, xahiş edirəm, məni bu işimi aparsın, mənim hüquqlarımı bərpa eləsin Amil müəllim. Sizə qurban olum. Amil müəllim, xahiş edirəm. Görün, mənim evim, yaşayışım budur. Görün, mən 5000 manat təzminat ödəyəcəyi halım varmı? Mənə kömək eləyin. Amil müəllim, sizdən xahişim odur. Salam, hər vaxtınız xeyir. Amil müəllim. Sizi narahat edən Füzuli rayonunun Arazdağlı kənd sakini İsmailov Samir Ərşədoğlu. Sizdən bir dənə xahiş edirəm mən. Bizim bu Dilağardadan, kəndin içindən keçən kanalımızın vəziyyəti bax, bu gündə bərbat gündədir. Biz bunu 90-cı ildə buna yol qadınlarımız su qoyurdu, dəmləyirdi, çay içirdi. İndi görün bundan çay içmək olar ya yox. Bax, zibilxanadır, pampersxanadır. Hər tərəf yanıb bax, bu gündədir deyib. Görün belə olan olmaz. Samir İsmailov, Füzuli rayonunun Arazdağlı kəndi. Bax, bu hamısı pampesdir. Bizim də bu kanalımız, kəndin içindən bizə kanalımızdır, baxın. Görün, belə kanallar olmaz. Bax. Bu da bizim içdiyimiz sudur. Salam mənim cavanlığım Noğrusu Səhər yanından keçən insanam mən Tanımamağı məni çox üzdü doğrusu Səni min adamdan seçən insanam mən Salam mənim cavanlığım Noğrusu Səhər yanından keçən insanam mən Tanımamağın məni çox özdü doğrusu Səni min adamdan seçən insanam mən Sən ki bəxtimə çıxan gülsən ay ömrüm günüm Sən ki bəxtimə çıxan gülsən ay ömrüm günüm Gördüm vuruldum sənə gözəl gülüm gülsənə Gördüm vuruldum sənə gözəl gülüm gülsənə Bu qədər doğmaq mənə kimsən ay ömrüm günüm Bu qədər doğmaq mənə kimsən ay ömrüm günüm
Çiçeğim sen düzümde, nur sepersen üzümde. Çiçeğim sen düzümde, nur sepersen üzümde. Kövrelende gözümde, nemsem ay ömrüm günüm. Kövrelende gözümde, nemsem ay ömrüm günüm. Gülistanımda gülsen, yazda yaçan benövşem. Gülistanımda gülsen, yazda yaçan benövşem. Bir saçıma düşen, densem ay ömrüm günüm. Bir saçıma düşen, densem ay ömrüm günüm.